14 iyul 1969-cu il Azərbaycanın xilasının birinci mərhələsi, xalqın özünə qayıdış tarixidir. Bu barədə Qaxda 14 iyul 1969-cu il müstəqil və qüdrətli Azərbaycanın təməlinin qoyulduğu gün mövzusunda konfransda danışılıb. Bildirilib ki, Heydər Əliyev birinci dəfə siyasi hakimiyyətə gəldiyi dövrdə bütün ideoloji siyasi maniyyələrə sinə gərərək Azərbaycan xalqının milli inkişaf konsepsiyasını irəli sürüb, ictimai şuurdakı qorxunu aradan qaldırıb, cəmiyyəti bütün sahələr üzrə gələcək mənəvi və iqtisadi yüksəlişlərə ruhlandırıb. Hər bir Azərbaycan vətəndaşına belə bir inam aşılanıb ki, bu xalq nə vaxtsa öz azadlığına qovuşacaq. Ulu öndərimiz Azərbaycan xalqının şuurunda məhz bu inqilabi dəyişikliyi yaradıb. Tədbirin sonunda isə Ulu öndərə həsr edilmiş film nümayiş olunub.